Nümayişi Azercell təqdim edir. Ölkəmizdə futbolun kütləviliyinin təmin olunması, təbliğatının genişləndirilməsi və istedadlı uşaqların üzə çıxarılarla peşəkarlıqlarının artırılması üçün onlara lazım olan şəraitin yaradılması məqsədi ilə AFA tərəfindən elit məşq layihəsi həyata keçirilir. Bu məqsədlə bugün Bakıda müxtəlif yaş qruplarından ibarət uşaqların iştirakı ilə növbəti məşq keçirilib. İstedadlı uşaqlar arasında belə məşqlərin mütəmadi olaraq keçirilməsi nəzərdə tutulub. Good pass, man.